Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iyulun 16-sında Montenegro'nun baş naziri İqor Lukşiçin başçılıq etdiyi nümayəndəyətini qəbul edib. Dövlətimizin başçısı Azərbaycanla Montenegro arasındakı tərəfli əlaqələrin son illər sürətlə inkişaf etdiyini vurğulayıb. Prezident İlham Əliyev Krans-Montana forumunda iştirak edən Montenegro Prezidenti Filip Vyanoviç ilə görüşünün və əməkdaşlığımızla bağlı aparılan müzakirələrin önəmini qeyd edib. Dövlətimizin başçısı Montenegro'nun baş naziri İqor Lukşiçin ölkəmizə səfərinin əlaqələrimizin daha da genişlənməsi baxımından əhəmiyyətli olacağına əminliyini bildirib. Montenegro'nun baş naziri İqor Lukşiç, Prezident İlham Əliyevlə Çikagoda görüşünü məmnunluqla xatırlayıb. Ölkələrimiz arasında siyasi əlaqələrin yaxşı səviyyədə olduğunu vurğulayan Montenegro'nun baş naziri bu əlaqələri iqtisadi sahədə də genişləndirmək üçün mövcud imkanlardan danışıb. Görüşdə iki tərəfli əməkdaşlıq məsələləri ilə bağlı fikir mübadiləsi aparılıb.